Partidava Absheron yarımadasında mayın 13-ü axşamından 15-i səhərədək şimal-qərb küləyinin 15-20 m/s, ara 123-28 m/s də güclənəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən 024.0 verilən məlumata görə, bu gün və sabah axşam bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Azərbaycan rayonlarında mayın 13-dən 15-i axşamadək ölkə ərazisində baş hərarətinin Ora bir yağansızlı olacağı gözlənilir. Bəzi ərazilərdə leysan xarakterli intensiv olacağı, kimçə xəcəcə dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Çaylarda su səlluğun artacağı, bəzi kəndçi çəralardan qısa müddətli daşqın keçəcəyi ehtimalı var.